Aydındır. Yani sen demek istiyorsan ki yani bizim olmamız başkasının olmasından daha məsləhətlidir. Yani en azından biraz bidət eləmiş olsaq da bizden başkası gelse daha bərbat şeyler eləyir. Umumən her halde olursa olsun mən deyə bilməzəm ki sən bidət eləyən. Mən sadə deyə bilməzəm ki sən her hansı bir xeyir eləyirsənsə o xeyir etmək üçün müəyyən xataları yol verir. Yine, bu şey mənim həddim yox deməyə. Peygamber sallallahu aleyhi ve sellem deyir ki, hər yenilik bidətdir, hər bidət zəlalətdir, hər zəlalət cəhənnəm odudur. Mən səni dəvət edə bilməzəm, sənin üçün asanlaşdıra bilməzəm bidəti. Mən ki, hə, et bunun sağ zərəli yoxdur. Yani, sən özünə şəxsi mövqeyi tuta bilərsən, yəni Allahı narazı salan, Allahın qəzəbinə düşər olan şeylə, insanların razı qalacağı şeylə insan heç vaxt bərəkətli bir dəvət edə bilməz. Ona görə, əgər sən məcbursansa bu bidətləri etməyə, məcbursansa, yəni ki, özün haqqı bilə-bilə onları edəcəksənsə, heç yəni ki, mən yəni özün də yenə başqalarını axtara bilərsən, mən tövsiyə eləmirəm ki, bidəti etməyə məcbur olunduğu zaman sən gedib orada imamlıq eləyəsən. Heç zaman. Çünki sən o zaman özünü təhlükə atırsan, elə bil ki, elm əhlinin bir sözü var, deyir ki, sən bir əməl etdiyin zaman, fətva verdiyin zaman, imam olduğun zaman, başqalarını oddan qutarmazdan qabaq, özünü qutar oddan. Ha? Ya çıraq şam kimi olmayla, özünü yandıraraq başqalarını işıqlandırmayla. Belə bir şey var. Ona görə də bidəti sən məcbur edirsənsə, sən o bidətə məruz qalmağını heç tövsiyə eləmirəm. İxlasla.com saytı tərəfindən təqdim olundu.